истребитель летит. Ебать, ракета! Rusiya ordusunun Ukrayna ərazisinə atdığı İskəndər M kompleksinin əməliyyat taktiki raketinin aşağı hündürlükdən keçidi qeydə alınıb. Bu barədə görüntülər Ukrayna Telegram kanallarında yayılıb. Görüntülərdən məlum olur ki, yerli sakinlər əvvəlcə havada hərbi təyyarənin hərəkət etdiyini düşünsələr də, sonradan bunun raket olduğunu anlayıblar. Həmin görüntüləri təqdim edirik. Yebay, raketa! Ебать, ракеты летят, пиздец.